Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizlərlə qaşdı yumurtalar bəzəyəcəyik. Əvvəlcə yumurtanın ortasına qaş yapışdıracağım. Daha sonra bu qaşın ətrafına kəndir yapışdıracağım. Kəndiri kəsəcəyim yeri əvvəlcədən skoşlamışam. Yəni təxmini bildim ki, hardan uzunluğu nə qədər lazım olacaq. Və kəsərkən düz deyil, çəpinə kəsin. O zaman ucuza yapışanda calaq olduğu yer daha səliqəli görünür. Kəndirdən sonra yumurtanın kənarına belə qaş yapışdıracağım. Bu qaşı cərgə ilə satırlar. Yəni aldıqda metrə ilə deyil, cərgə ilə deyəcəksiniz. 1 metrdə, 1 rulonda 80 sm-dir eni. Yəni 1 cərgə, 2 cərgə ala bilərsiniz. 2 cərgə alsa sizə bir neçə yumurtanı bəzəməyə bəs eləyəcək. Daha sonra mirvari yapışdıracağım. Hazır özü belə bəzəkli cərgə mirvarilər var. Müxtəlif modellər də var. İndi isə bəzək üçün belə qotazdan istifadə edəcəm, amma biraz kəsib qısaltmaq istəyirəm. Qotazın üzərinə dəmir kəpənək yapışdıracağım. Və kəpənəyin də ortasına yumurta rəngində qaş yapışdıracağım. Bu yumurtamızın üzərinə isə istəyirəm ki, belə dəmir çərçivə yerləşdirim. Çərçivənin kənar hissələrini biraz yumurtanın üzərinə doğru əyəcəm. Daha sonra üzərinə qaşlar yerləşdirəcəm. Müxtəlif ölçülü qaşlardan istifadə edəcəm. Yəni istədiyiniz formada qaşlar yapışdıra bilərsiniz. Başqa model çərçivədən istifadə edəcəm, amma yenə yan tərəflərin yumurtanın üzərinə doğru əyəcəm. Bu dəfə çərçivənin ortasına qaşlar yox, Madonna yerləşdirəcəm. Yenə eyni çərçivədən istifadə edəcəm, lakin bu dəfə də kiçik güllər yerləşdirəcəm.
İndi isə yumurtamızı həsiriblə bəzəyəcəm. Bir neçə qat üzərinə dolamaq istəyirəm. Yumurtanın üzerine bir adet bantik yapıştıracağım ve bantikin üzerine de gül yapıştıracağım. Yenə başqa model bəzəmək istəyirəm. Bu dəfə isə bu formada qanadlı quş xatırladan qaşdan istifadə edəcəm. Bu qaşları mən özüm hazırlamışam. İstədiyiniz kiçik broşlardan istifadə edib belə bəzəyə bilərsiniz. Və bir neçə kiçik paramirvari yapıştıracağım. Bu yumurtamızı isə rənginə uyğun güllərlə və qaşlarla bəzəyəcəm. Mən yumurtanı boyadan çıxardarkən salfetin üzərinə qoymağı unutdum. Ona görə suyun ləkəsi qalıb və gülləri bu ləkənin üzərinə düzəcəm ki, görünməsin. Ləkəni itirmək üçün qaşları buradan yapıştıracağım. Bu yumurtamızın üzerine ise dantel yapıştıracağım. Yumurta oval olduğuna görə dantelin kənar hissələri yumurtadan biraz aralı qalır. Ona görə o hissələrə ayrıca kley vurub yapışdırırıq. Bantik ve qotazdan sonra en axırda dəmir kəpənək de yapıştıracağım. Kəpənək düz formadaydı. Biraz maillik verdim. Qanatlarını istedim yuxarı doğru kaldırım. Növbəti yumurtamızı belə cərgə qaşla bəzəyəcəm. Mayili yapıştıracağım.
Sonra qaşın hər iki tərəfinə para mirvari yapışdıracağam. Bu mirvari metrə ilə satılır. Daha sonraki yumurtamızı isə qaşla bəzəyəcəm. Orta hissəyə qaş yerləşdirəcəm və kənarlarına para mirvari. Bu mirvariləri damla formasında seçdim. Bir cəgəni bitirdikdən sonra ətrafına para mirvari yerləşdirəcəm. Bu dəfə yumru para mirvari və kiçik ölçü seçdim. Digər yumurtamızın üzərinə isə belə dəmir gül yapışdıracağım. Və kənarlarını əyəcəm ki, yumurtanın üzərinə tam otursun. Bu yumurtamızı isə rənginə uyğun qaşlarla bəzəyəcəm və kənarına dəmir qaş vuracağam. Daha sonra isə para mirvari yapışdıracağım. Yumurtalarımız hazırdır. Ümid edirəm sizlərin də zövqünə oxşayar. Sağ olun. Növbəti videolarda görüşənə dək.